Çox maraqlı, aktual mövzudur sözün əsl mənasında. Bunu əhmiyyətli eləyən səbəblərdən başlamaq istəyərdim. Yəni 4-cü İslam Əmrəliyi oyunlarına gedən yol və ondan sonraki dövrə mən istəyərdim bir balaca bir baxış eləyək. Baxın, qərar verildikdən sonra, yəni Ciddədə 2014-cü ildə qərar verildikdən sonraki 4-cü İslam Əmrəliyi oyunları Azərbaycanda keçiriləcək. O dövrdən başlayan proseslərə fikir verin. Bir tərəfdən burada qeyd olundu təşkilat komitəsinin formalaşması və eyni zamanda bugünkü günə qədər görülən dövləti və ictimai siyasi işlər. Baxın, cənab prezidentin son illərdə atdığı addımlara fikir verin. Birinci, 2017-nin İslam Əmrəliyi ili kimin elan olunması, yəni bu oyunlar çərçivəsində və eyni zamanda cənab prezidentin körfəz ölkələrinə, müsəlman ölkələrinə, şərq ölkələrinə səfərləri ardıcıl olaraq və deyərdim ki, bu il ərzində bir, yəni saysız hesabsız müsəlman ölkələrində olması hesab eləyin ki, İslam həmrəyliyinə elə töhfəni oradan cənab prezident başladı verməyə. Yəni, bəzi Avropa ekspertləri və Avropa mətbuatı oyunların keçirilməsi ərəfəsində qeyd edirlər ki, şərhlər verirlər ki, ola bilsin ki, baş tutmasın, bəzi dövlətlər boykot eləsin, hətta sünni, şiə məsələsini ortaya atıb belə bir şərh verirlər ki, hesab eləyirik ki, hətta orada münaqişələr ola bilər, problemlər ola bilər. Yəni, İslam dünyasında güya ki, böyük qalmaqallar gedir, proseslər gedir və bax, bu formada təqdim eləməyə çalışırdılar. Amma Azərbaycanın çox incəliklə və həssaslıqla Azərbaycanda görülən işlər, yəni İslam oyunlarına qədər gedən proses göstərdi ki, necə ki, Azərbaycan Avropa oyunlarına, yəni ilk Avropa oyunlarına imza ataraq öz ilk olduğuna imza atdı və onun modelini yaratdı və göstərdi ki, mən dünyəvi dövlətəm. Eyni zamanda İslam oyunlarında da mən deyim ki, baxmayaraq ki, artıq 4-cüdür. O bizlərdə də deyim sizə ki, bu sayda 30-35 olub, 40 olub, birində 35 olub, yəni dövlətlər təmsil olunubdur. Yəni 54 ölkənin təmsilçiliyi ilə bu yarışın bu formada və belə deyək, belə təqdimatı deyərdim ki, birinci olaraq Azərbaycandadır və Azərbaycan yeni bir model yaratdı və bu model bundan sonra mən elə bilirəm bəlkə yenidən işlənəcək, yəni bunun üzərində artıq dövlətlər bunun üzərində işlərini quracaqlar, bu oyunun keçirilməsindən ayrı olacaqlar. Demək istəyirəm, yəni İslam oyunlarına da bir yenilik oldu, bir yeni bir model yarandı və eyni zamanda baxın, bu proses nəyə özündə etibar edir? İslamın sülh, əminəmanlıq, həmrəylik dini kimi yenidən dünyaya təqdim. Bilirsiniz ki, İslamın fob dairələr var ki, daim İslamın əleyhinə, müsəlmançılığın əleyhinə kampaniya aparırlar. Hətta deyək ki, Avropanın nüfuzlu təşkilatlarına belə daxil olmuş İslamın fob dairələrin, yəni anti-Azərbaycan, anti-müsəlman qruplarının fəaliyyəti fonunda, baxın, bu cür oyun ortaya qoymaq İslamı yenidən həmrəy din kimi, sülh dini kimi, dostluq dini kimi dünya təqdimatının bir nümunəsidir. Mən belə hesab edirəm. Və baxın, burada biz nə qazandıq? Burada Azərbaycan dünyaya, necə ki, dünyəvi dövlət kimi təqdim olunmuşdu Avropa oyunları çərçivəsində, indi də şərqin ən aparıcı və lider dövləti kimi və Asiyanın ən hörmətli, nüfuzlu dövləti kimi dünyaya təqdim olundu. Yəni, baxmayaraq ki, biz Avropiyada inteqrasiya edirik, ancaq öz dinimizə, yerimizə, coğrafi mövqeyimizə hörmət edib, qonşularımıza hörmət edib və ənənələrimizi qorumaq şərti ilə dünyəvi dövlətik biz. Demək istəyirəm, yəni, bax, burada hər iki həm şərq ölkəsi kimin lider olduğumuzu sübut elədik, eyni zamanda Avropa ölkəsi kimin dünyəvi dövlət olduğumuzu təsdiq eləmiş olduq. Və bayaqları çox gözəl qeyd olundu burada. Burada bir dövlətin gördüyü işlərdən əlavə xalqın bir kütləviliyi müşahidə olundu. Siz baxın ki, elə bu könüllülərin fəaliyyətinə baxın. Mən sizə deyim ki, artıq könüllülərlə bağlı bir neçə dövlət, böyük tədbirlərdə hələ ötən 2015-ci ilin bizim Avropa oyunlarından bəzi dövlətlər model kimi götürüb bundan istifadə edirdilər, amma bu formada yox. Amma
Bizdə artıq formalaşmış kütləvi könüllülər ordusu yaranıbdır. Və bu onu göstərir ki, bəli, artıq xalq dövlətin bütün tədbirlərini dəstəkləyir və onun yanındadır. Fikir verin ki, gənclik və könüllü fərqi yoxdur. Mən o gün deyim ki, tədbirlərin birində yaşlı bir könüllünün, özdə artıq 60-dan yuxarı deyərdim, yaşı var idi. Hətta yaxınlaşdım, mənim marağımı cəlb elədi, yaxınlaşdım. Dedim, siz də könüllüsünüz, dedi, əlbəttə, mənim kimi hələ yaşlı könüllülər də var. Demək istəyirəm, yəni, bu könüllülər təkcə gənclərdən ibarət deyil. İstəyi olan Azərbaycan xalqının hər bir nümayəndəsi orada təmsil olunur və bunların hər biri də göstərir ki, bəli, artıq xalq, yenə deyirəm, dövlətin yanındadır, cənab prezidentin gördüyü işlər alqışlanır və sözsüz ki, təşkilati məsələlərin də ən yüksək səviyyədə yerinə yetirilməsi bütün xalqımızı sevindirir və mən deyim ki, 1-ci Avropa oyunlarında formalaşmış idman infrastrukturu imkan verdi ki, biz artıq indiki oyunda, yəni 4-cü İslam Həmrəliyi oyunlarında biz infrastruktura demək olar ki, heç bir məvacib xərclənmədən, yəni maddi sıxıntı, maliyyə problemi olmadan, yəni formalaşmış bu infrastrukturun üstündə artıq biz dividend qazandıq. Eyni zamanda turistlərin Azərbaycanda səfəri, onu xüsusilə qeyd eləmək lazımdır ki, yarışa gələnlər təhsil elə yarışçıları deyil. Eyni zamanda onların azar çeşləri var. Hətta mən bu günlərdə bizim əməkdaşlara xahiş etmişdim ki, bir reportaj hazırlasınlar. İnanın ki, gələn qonaqların əksəriyyəti hətta Avropa aldılar. Rusiya aldı, Ukrayna aldı. Demək istəyirəm, yəni təhsil İslam, müsəlman dövlətlərinin turistləri deyil. Eyni zamanda bu idmana maraq göstərənlərin hər biri burada yəni, gəldilər, azar çeşdi elədilər və eyni zamanda Azərbaycanda gedən işləri, Azərbaycanda stabilliyi, əsas stabillikdir. Bu qəməm də qeyd elədi. Dünyada baş verən proseslərin fonunda Azərbaycan stabil ölkə kimi inkişaf eləmək yolundadır. Yəni, inkişaf yolundadır. Fikir verin, dünyada baş verən proseslərə baxın, Azərbaycana baxın. Yəni, bunun fonunda biz Azərbaycanın inkişafını görürüksə, xarici turist də bax, bunu görür, bunu qiymətləndirir və ona görə də artıq son illərdə kütləvi şəkildə turizm sahəsi Azərbaycana axını artıbdır. Prezident İlham Əliyevin oyunları tribunadan izləməsi və qaliblərə mükafatları şəxsən təqdim etməsi rəmzi anlamda necə başa düşülməlidir? Mən ümumiyyətlə birinci istəyirəm ki, bir məsələyə toxunum ki, ümumiyyətlə bu oyunlarda uduzan, udan olmadı. Burada hamı uddu, müsəlman dünyası uddu. Ona görə ki, elə müsəlman dünyasının həmrəliyinə nail olmaq, bayaqları mən qeyd elədim. Bir şey ki, Avropa mətbuatı və qərb ekspertləri qeyd edirdilər ki, bu tədbirin keçməsi mümkün deyil. Yəni, bəzi dövlətlərlə hətta ola bilsin ki, onlara məlumat daxil olmuş ki, getməyəcəklər. Yəni, bunların fonunda biz buna nail olduq və bunu keçirdik. Göstərdik ki, həmrəlik də mümkündür. Kimin nə formada şərh verməsindən, proqnozlaşdırmasından asılı olmayaraq, dünyanı yeri gələndə bir yerə yığmaq mümkündür, müsəlman dünyasını bir yerə yığmaq mümkündür. Onu da cənab prezident bacardı. Və cənab prezidentin özünün gəl bu yarışlarda iştirak eləməyi, siz baxın, görün. İnanın, kimliyindən asılı olmayaraq, yaşlıdır, cavandır, hansı siyasi partiyanın üzvüdür və s. və s. televiziya qarşısından, zaldan, arenada o epizodları izləyən hər bir insanın sevincdən gözyaşları axır. İnanın, sevindiyindən ağlayır. Şəxsən mən bu hadisəyə çox həssaslıqla yanaşıram. Ona görə ki, özüm də idmançı olmuşam. Və idmançıya verilən o dəyər, o qiymət, təkcə idmançının qiyməti deyil. Onun məşqçilərinindir, onun ailəsinindir, onun illərlə zəhmətinin dəyəridir. Onun hər bir vətəndaşına göstərdiyi hörmətdir. Onun hər ailəyə elədiyi xidmətdir. Bax, o da cənab prezidentin yerində o özünün verdiyi o mükafat. İdmançı biləndə ki, onun vətənində, hələ mən deyim ki, cənab prezidentin qızıl medalla, gümüş medalla, bürünc medalla bağlı verdiyi sərəncamları, onların məşqçilərinə verilən mükafatları demirəm. Cənab prezident artıq sərəncam verərək onları mükafatlandırır. Bu başqa. Amma mənəvi tərəfdən prezidentin idmançının yanında olmaq, o deməkdir ki, prezident sabah döyüşçünün yanındadır. Necə ki, aprel döyüşlərində prezidentin yanında bütün xalq oldu, bütün insanlar oldu, bütün vətəndaşlar oldu. Bax, bu onun bariz nümunəsidir ki, prezident xalqının yanındadır,
Xalqda prezidentin yanında. Yəni bu oyunlar eyni zamanda Azərbaycanın beynəlxalq aləmdəki nüfuzuna da təsir edir. Keçirilən bu yarışlar təkcə idman oyunları kimi deyil. Baxın, burada mədəniyyət var, iqtisadiyyat var, siyasət var, xarici siyasət var, iqtisadiyyat var. Yəni, hələ mənim saymadığım amillər də var. Fikir verin ki, bunların hər biri haqqında indi biz oturub saatlarla danışa bilərik və müəyyən qədər, sağ olsunlar, həmkarlarım da danışdılar. Bunların hər birinə Azərbaycan bugün ev sahibliyi elədi. Eyni zamanda, yəni hər bir sahədə, tutalım, mədəniyyət arası diyaloq. Bu elə yarışların özü xalqların yaxınlaşması, dövlətlərin yaxınlaşması deməkdir. Yəni, eyni zamanda da bu dünya açıldı, dünyaya bir mesaj oldu. Və xüsusilə bu məqamda mənim ən çox demək istədiyim bir nüans var. Baxın, bütün yarışlarda, mən elə Avropa oyunlarını deyirəm, ondan qabaqlı Avropa cəmanı müsabiqəsini deyirəm, bəzi məqamlarda biz istəməyən mətbuat oldu ki, onlar qərb mətbuatına, müxtəlif mətbuata, Azərbaycanla bağlı xoşa gəlməyən məlumatlar verdilər. Yəni, sözsüz ki, Azərbaycanı istəməyənlər çoxdur, Azərbaycanın inkişafını qəbul eləməyənlər çoxdur, Azərbaycanın müstəqil siyasətini qəbul eləməyənlər çoxdur, bu aydındır. Amma tədricən bizim mətbuatda, mən mətbuat sahəsində işlədiyim üçün deyirəm, bir mütəşəkkil qrup formalaşıb. Hesab edin ki, dövlətin keçirdiyi tədbirlər hansı siyasi əqidəsində nasıl olmayaraq ona vətəndaş mövqeyi kimi yanaşıb dünyaya bax bu formada təqdim eləmək istəyirlər. Bax, İslam Həmrəliyi oyunlarında mən izlədim. Yəni, hər birimiz sosial şəbəkələrdə varıq, izləyirik. Yəni, bu istəsək də, istəməsək də dünya bir monitorda cəmləşirsə, biz də bu dünyanın bir parçasıyıq və eyni zamanda vətəndaş olaraq da o monitorda cəmləşirik, otururuq, izləyirik. Yəni, hamılıqla, vətəndaş jurnalistikası olaraq hamılıqla biz bu İslam Həmrəyi oyunlarına qoşulduq və dünya çatdırdıq. Dünya sosial şəbəkədədir. Fikir verin ki, yarışlar olurdu, mən misal çəkmək istəyirəm. Yarışlar olurdu, bizim mətbuat, belə deyək, mətbuat işçiləri xəbər tutuncan artıq yerindən sosial şəbəkələrdə paylaşılırdı. Müxtəlif dillərdə paylaşılırdı. İnanın, Twitterdə, Facebookda bilirsiniz ki, 2 milyona yaxın bu dəqiqə sosial şəbəkə istifadəçisi var. Yəni, hər evdə istifadəçi var. Mən mütəmadə olaraq çıxışlarımda qeyd edirəm ki, sosial şəbəkələrdə məişət zəminində yox, bəzi məqamlarda da dövləti, ümumilli məsələlərdə də kömək eləmək lazımdır yeri gələndə bir-birimizə. Amma bu məsələdə, yəni bu həmrəlik məsələsində, İslam həmrəliyi məsələsində, yarışlar məsələsində, bunun iqtisadi, siyasi, digər amilləri götürək də, o sahədə dünya çatdırılması məsələsində sosial şəbəkə istifadəçilərinin hər birinə minnətdarlıq eləmək lazımdır. İnanın ki, məişət problemləri durmuşdu bir kənara, yarışların qalibləri, yarışlarda baş verən yaxşı mənada pozitiv işlər hamısı sosial şəbəkələrdə paylaşılırdı. Bax, bu bizim qələbəmizdir, bu mətbuatın qələbəsidir, bu xalqın qələbəsidir. Bu, həqiqətən də dövlətimizin qələbəsidir ki, dövlət eyni zamanda, bu ayaqları Şahin Məmdə dedi, gənclərin əhatə olunduğu, oturduğu nədir sosial şəbəkələrdir. Hesab eləyin ki, necə ki aktiv idilər könüllü kimi, elə formada da, bax, sosial şəbəkələrdə, indi təkcə gənclər deyil, bütün yəni xalqın hər bir nümayəndəsi, hər bir üzvü. Bax, o formada bu yarışları biz dünyaya təqdim edə bildik. Bax, bu bizim qələbəmizdir.